Azərbaycan 44 gün ərzində dünya ölkələrini necə heyrətləndirmişdirsə, zəfər qazandıqdan sonra da işğaldan azad etdiyi ərazilərdə yenidən qurma və bərpa işləri, o cümlədən də iqtisadi reinteqrasiya proseslərinin sürəti, peşəkarlığı, kommunikasiyası və ən yüksək səviyyədə həyata keçirilmə potensialının gerçəkləşdirilməsi baxımından dünya ölkələrini heyrətləndirməkdə davam edir. İnanın səmimiyyətimə tam mübaliğəsiz olaraq qeyd etmək istərdim ki, dünyanın əvvəl dönəmlərdə bir çox ölkələrində məhz münaqişədən sonra, post-münaqişə dövründə ölkələrin apardığı siyasət Azərbaycanın apardığı siyasətdən kəskin fərqlənmişdir. Yəni, heç bir bu günə qədər baş verən münaqişədən sonra bu münaqişədə zəfər qazanmış və yaxud da məğlub olmuş tərəflər bu 5 il ərzində Azərbaycanın gördüyü işlər qədər işlər görə bilməmişdir. Ölkəmiz müxtəlif dövlət proqramları, böyük qayıdışla bağlı, eyni zamanda Azərbaycan 2030 milli prioritetlərinə dair sənədlərdə və digər strateji əhəmiyyətli sənədlər qəbul etmiş və uğurla icra etmişdir. Eyni zamanda əhalinin bu əraziyə köçürülməsi üçün ilk növbədə minadan təmizlənmə işlərinin sürətləndirilməsi, burada infrastrukturun, o cümlədən yol infrastrukturunun, enerji infrastrukturunun, əlavə olaraq da qaz və digər su xətlərinin tikilməsi, mənzillərə çatdırılması, yaşayış məntəqələrinin salınması, burada məşğulluğun təmin edilməsi, sahibkarlıq subyektlərinin fəaliyyətə başlaması üçün zəruri tədbirlərin görülməsi, eyni zamanda bütün bunlarla paralel olaraq xarici arenada dövlət başçısı və nümayəndəliklər səviyyəsində Azərbaycanın xarici diplomatiyasının uğurla genişləndirilməsi nəticə etibarilə Azərbaycanın zəfərdən sülhə gedən yolunun əsas işıqlı tərəfləridir deyərdim. Bugün Azərbaycan bir örnək olaraq dünyanın bir çox ölkələrində artan nüfuzunu hesab edirəm ki, qarşıdakı dönəmlərdə də artıracaqdır. Bu illər ərzində işğaldan azad olunmuş ərazilərə xərclənmiş 20 milyard manatdan artıq vəsait, yüzlərlə böyük dövlət investisiya layihələrinin həyata keçirilməsi, işğaldan azad olunmuş ərazilərimizdə sənaye parklarının yaradılması, su elektrik stansiyalarının qurulması, işğaldan azad edilmiş ərazilərin yaşıl zona olaraq Cənab Prezident tərəfindən adlandırılması, sonrakı mərhələlərdə bilavasitə qeyd edərdim ki, Naxçıvanın da bu kontekstdə qoşulması, bu ərazilərin böyük ölçüdə güzəştlərlə inkişafının dəstəklənməsi nəticə etibarilə işğaldan Azərbaycanın azad etdiyi bu torpaqları Azərbaycan iqtisadiyyatına yaxın perspektivdə əsas töhfə verə biləcək ərazilərdən birinə çevirmişdir. Məhz Azərbaycanın bu örnəyi düşünürəm ki, Azərbaycanın sülhə nail olmaqda, ABŞ kimi bir ölkənin rəhbəri qarşısında bu qədər etimad qazanmağında, eləcə də istər Asiya, istər Avropa, istər Okeanın Qərbi Amerika coğrafiyasında ölkəmizin davamlı olaraq artan nüfuzunun əsas şərtlərindən biri olmuşdur.